Tək yecid asqırmağın dini baxımdan izahı, dini baxımdan asqırmaq, səbir gətirmək, yemin və ya bunun tək yecid olmasının bir mənası və izahi varmı? El arasında belə fikir formalaşıb ki, bir dəfə asqırsan bu tək səbir deməkdir. Belə fikr formalaşıb ki, bu zaman qəsd etdiyin işdə səvr etməlisən, çünki tək səbir nəs əlamətidir. Amma cüt səbrin qəya xoş məramlı olduğu deyilir. Bəzi ictimaiyyətlərdə də ümumiyyətlə askırmaq məsləgət əlamətidir və bu zaman qəsd etdiyin işi səvr edib bir yolla təxirə salmalısan. Dini baxımdan askırmaq, səbir gətirmək, yemin və ya bunun tək yecid olmasının bir mənası və izahi varmı? Birinci növbədə demək lazımdır ki, yuxarıda qeyd edilən və formalaşan bu fikirlərin heç birinin dini və nə də elmi əsası yoxdur. Tam əsasız bir fikirlərdir. İkinci növbədə vurğulamaq lazımdır ki, askırmaq məyin ki, nəslik əksinə yaxşı və hikmətli aməllərdən xəbər verir. Hədislərin birində gəlib ki, askırmaq bədəni rahatladır və sağlam edər və askırmaq olan gündə fizioloji baxımdan insanda ölüm gətirən səbəblər ortaya çıxmaz. Mustafa Hüseynidəşti, Mərif və Mərif, cilt 7, səhifə 389. Həzrət Peyğəmbər buyurub: "Xəstənin askırması onun şəfa tapacağının və bədəninin rahatlığının əlamətidir." Abdullah Şübər, Əxlaq, İmam Sadiq buyurub: "Askıran adam cızam, baş ağrısı, burunun tutulması, gözün içində tükün bitməsi, gözyaşının çoxlu axması kimi xəstəliklərdən uzaq olar." Hədislərdə buyurulur ki, askırmaq üç dəfədən keçərsə, artıq bu insanın xəstə olmasını göstərir. İmam Əsqırmağın hikməti haqqında maraqlı bir hədis buyurur. Allah insana nemət verir və insan ona görə şükr etmir. Bəzən Allah bu insanın bədəninə bir yel salar. Bu yel bədəndə fırlanar və gəlib burundan və ağızdan çıxar. Həmin bədən üzvləri ki, neməti burunla eyni görüb ağzı ilə dadandan sonra ağız açıp şükr etməli idi, amma etməmişdi. Bu zaman asqırmaq gələr. İmamımıza belə davam edir. Buna görədir ki, askran adam dərhal elhamdülillah, Allaha şükür desin. Allah bu aşkırmağı vaxtında etmədiyin şükrün əvəzində səndən alar.